yanvar gecəsi Azərbaycan xalqı üzərinə tanklar yedirdildi. Silahsız dinc insanlar yalnız bir şey istəyirdi: azad yaşamaq. Amma onların qarşısına silah, güllə və ölüm çıxarıldı. O gecə küçələrdə yalnız güllə səsləri eşidilmirdi. Anaların fəryadı, ataların sükutu, yarımçıq qalmış arzular da vardı. Şəhid olanlar sadəcə insanlar deyil, onlar bu torpağın sabahı idi. Onlar azadlığın necə baha başa gəldiyini sübut etdilər. 20 yanvar bizi ağlatdı, amma eyni zamanda ayağa da qaldırdı. Bu faciə xalqın iradəsini sındırmadı. Əksinə, müstəqillik yolunu geri dönməz etdi. Əziz şəhidlər, siz bu torpağın vicdanı oldunuz. Sizi unutmaq mümkün deyil. Çünki vətən unudanları yox, canından keçənləri yaşadır. Ruhunuz şad olsun. Azərbaycan sizi heç vaxt unutmayacaq. Qatil gülləsinə qurban gedərkən gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalım öyünməsin zülmləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə ölümü kamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətl günü mümkünə döndərdik çox namümkünü. Xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdıb sökdü şəhidlər. Tarixi yaşadıb diləyimizdə, bir yumurğa döndük o gecə biz də. Yıxıb köləliyi ürəyimizdə cəsarət mülkünü tikdi şəhidlər. Onlar susturulan haqqı dindirər, qaraca torpağı qiymətləndirər. Donan vicdanları qeyrətləndirər. Axı el qeyrəti çəkdi şəhidlər. Bilirik, bu bəla nə ilkdir, nə son. Ölürkən uğrunda bu ana yurdun. Quzu cildindəki o qoca qurdun. Doğru diz cildini çəkdi şəhidlər. Dözdü hər zillətə, dözdü hər şeyə. Dünyadan mənim də haqqım var deyə. Kütləni xalq edən müqaviləyə qanı ilə qolunu çəkdi şəhidlər. İnsan insan olur öz hünəri ilə. Millət millət olur xeyri şəri ilə. Torpağın bağrına cəsədləri ilə azadlıq tumunu əkdi şəhidlər.